Yine bu şehirde öz yüze geldik. Neyleyeyim? Ayrıca şehrimiz yok. Belki de biz hoşbaxt olabilirdik. Belki de hoşbaxtik. Haberimiz yok. Aradan ne kadar geçip gören. Tanıyabilmedim. Beni bağışla. Ben öyle bilirdim. Sensiz ölerim. Ben sensiz ölmedim. Beni bağışla. Ölmedim deyirəm. Ne bileyim axı. Belki de ben sensiz ölmüşüm elə. Qəbirsiz, kefensiz ölmüşüm elə. Belki de biz onda ayrılmasaydık. Ne mən indikiydim, ne sən indiki. Ayrıldık. Şeytanı güldürdü onda. Bu ilin, bu ayın, bu günündeki, elə bu küçənin bu tinindeki məni də, səni də öldürdü onda. Sağımız solumuz adamla dolu, qol-qola kişilər, qadınlar keçir. Özündən xəbərsiz, ömründə min yol, özünü öldürən adamlar keçir. Keçir öz qanına batan adamlar. Bir də ki, qan hanı, qan axı yoxdur. Hamı günahkardı dünyada. Amma dünyada heç kəsin günahı yoxdur. Bizsiz yazılmışdı bu tale, bu baxt. Samantdan atılan bir cüt daşıq biz. Bəlkə bu dünyada 10-15 il yox. 1000 il bundan qabaq ayrılmışıq biz. Halal yolumuzu dəyişib nəsə çaşmışıq. Bir özgə yoldan getmişik. Bəlkə 1000 il qabaq səhv düşüb nəsə. 1000 illik bir səhvə qurban getmişik. Dəyişib yerini bəlkə qış, bahar, qarışıb dünyanın şəhəri, kəndi, bəlkə öz bətnində ögey analar, ögey balaları gəzdirir. Ömrüm başdan başa yalandı bəlkə. Taleyim başqaymışdı oradan elə. O yoldan ötən qız anamdı bəlkə. Belki de oğlumdu bu oğlan elə. Bu yalan ömrümde gören sen ne sen. Belki hiç sevgilim değilsen benim. Anamsan, bacımsan, nenemsin, ne sen. Birce Allah bilir neyim sen benim. Bizi kim addadar bu ayrılıqdan, çatmaz dadımıza nə yol, nə körpü. Ölüsən, dirisən, hər nə sən, dayan. Dayan. Heç olmasın, əlindən atın. Deyirsən, ölüyəm, ölünü öpmə. Əlimin içində soyur əlin, deyirsən, sən Allah, əlimi öpmə. Əlimdən, deyəsən, qan iyi gəlir.